Azərbaycan şəxsiyyətinə salam. Qarabağda sülh məramlıq missiyası davam edir və Rusiyanın sülh məramlıları Azərbaycan ərazisindən keçməklə Qarabağ Xankəndinə daxil olur. Və söhbət təkcə Rusiyanın sülh məramlarından getmir. Ümumiyyətlə sülh məramlı missiyasından danışmaq niyyətimiz var və elə bu səbəbdən real intervyuda millət vəkili Azay Quliyev ilə söhbət eləmək istəyirəm. Azay mənim hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, İlqam əlim. Azay mənim, Rusiya sülh məramları Xankəndinə Azərbaycan ərazisindən keçməklə getdi və istisna eləmək olmaz ki, bu elə-belə gediş-gəliş məsələsi deyil. Bunun altında da hansı müəyyən alt yapıları var? Əlbəttə, siz giriş nitqinizdə qeyd etdiniz ki, sülh məramlarla bağlı cəmiyyətdə müəyyən müzakirələr gedir və o cümlədən sülh məramların missiyası, mandatı və digər təfərrüatlar haqqında bizim vətəndaşlarımız bilgi almaq istəyirlər. Mən fürsətdən istifadə edib onu demək istəyirəm ki, sülh məramlarının konkret missiyası var. Bu missiya həm BMT-nin qəbul etdiyi sənədlərdə öz əksini tapıbdır, həm də bütövlükdə sülh məramların indiyə qədər bir çox ölkələrdə həyata keçirdiyi konkret fəaliyyətin və onun mandatının çərçivəsi bizə bəllidir. Bütün bunlar əlbəttə ki, onu deməyə əsas verir ki, sülh məramlar konkret olaraq münaqişə tərəflərinin müəyyən bir dövrdə barışıq əldə etməsi, birgə sülh şəraitində yaşaması üçün bəlli bir funksiyanı həyata keçirən bir fəaliyyətdir və heç bir halda Azərbaycanda sülh məramların deməli, fəaliyyəti Azərbaycanın suverenliyinin bu və digər formada məhdudlaşdırılması anlamına gəlmir və gələ də bilməz. Bu məsələnin birinci tərəfi. İkinci, əlbəttə, Rusiya sülh məramlarının son günlər Dağlıq Qarabağa, Xankəndinə məhz Azərbaycan üzərindən keçməklə humanitar yardımın aparılması da sadə bir məsələ deyildir. Bu sadəcə bir və ya ki, texniki bir hadisə sayıla bilməz. Bunun kifayət qədər siyasi tərəfləri var. Hesab edirəm ki, son 30 ildə, yəni münaqişə başlayandan bu yana ilk dəfədir ki, məhz Azərbaycanın bir ərazisindən digər ərazisindən müəyyən yüklər daşınır, hərbi, daha doğrusu humanitar yardımlar həyata keçirilir. Və bilirsiniz ki, indiyə qədər bu olmamışdır, baxmayaraq ki, Azərbaycanın ərazi bütövlüyünü bütün dünya tanıyır və BMT-nin müvafiqətnamələri də bu müddəaları dəfələrlə deyək ki, təsbit edibdir və bu barədə heç kim şübhəsi yox idi. Amma feilən indiyə qədər bunu həyata keçirmək mümkün deyildi. Ona görə ki, Azərbaycanın həm ərazisi işğal altında idi, bütövlükdə deməli Dağlıq Qarabağın ətrafı, həm də ki, açıq deyək ki, bunu etmək istəyən yox idi. Buna heç belə bir bizim nə qədər təkilli tərəflərimizə baxmayaraq bunu etmirlər. Yəqin siz xatırlayırsınız, hətta bu xalq diplomatiyası adı altında bir 10 il bundan öncə Azərbaycan və Ermənistan ziyalarının görüşü təşkil edilən zaman təkcə o vaxtı Azərbaycanın ciddi təkidi ilə Ağdam üzərindən bir xətt açıldı və Azərbaycanlılar məhz Ağdam üzərindən deməli Şuşaya yaxud da Qarabağın digər deməli ərazilərinə gedə bildilər. Amma indi situasiya tamamilə dəyişibdir. Azərbaycan vətən müharibəsi dövründə əldə etdiyi tarixi qələbəni əlbəttə ki, bu gün onun həmin tarixi qələbənin siyasi nəticələrini də görməkdədir. Və Azərbaycan 10 noyabr tarixində imzaladığı üçtərəfli bəyanatda qeyd olunduğu kimi hərbi faza, münaqişənin hərbi fazası başa çatdıqdan sonra diplomatik siyasi faza başlayır və həmin diplomatik siyasi mərhələdə Azərbaycanın ərazi bütövlüyünün tam olaraq deməli təmin olması prosesi başa çatır. Və çox sevinici haldır ki, artıq həmin 10 noyabr bəyanatının müvafiq bəndlərinə əsasən Kəlbəcər və Ağdam bir güllə atılmadan, şəhid verilmədən Azərbaycan geri qaytarıldı. Əlbəttə ki, bu Azərbaycanın döyüş meydanında əldə etdiyi çox böyük bir qələbənin nəticəsi idi və döyüş meydanında Ermənistanın hərbi kapitulyasiyasının nəticəsi idi. İndi isə əlbəttə biz sabah Laçının Azərbaycana geri qaytarılmasını, işğaldan azad olmasını şahid olacağıq və bununla da Azərbaycanın ərazi bütövlüyü məsələsi yəni feilən başa çatacaqdır. Yəni de yure Azərbaycan ərazi bütövlüyü hamı tərəfindən dəstəklənirdisə, indi artıq de facto Azərbaycan ərazi bütövlüyü bərpa edilmiş olacaqdır. Əlbəttə bundan sonra biz gözləyirik ki, deməli, siyasi diplomatik müstəvidə
qarşımızda duran digər məqsədlərə də çataq. Bu məqsədlərdə ən birincisi ondan ibarətdir ki, Azərbaycanın əlbəttə ki, Dağlıq Qarabağda yaşayan erməni vətəndaşlarının Azərbaycan qanunları və konstitusiyası çərçivəsində birgə yaşayış mühitində öz necə deyərlər bundan sonraki həyatlarını qursunlar. Və biz hər zaman elan etmişik, Cənab Prezident hər zaman bəyan edib ki, Azərbaycan heç vaxt etnik təmizlənmə siyasətini dəstəkləməyibdir. Baxmar ki, Azərbaycanlar 25-26 il müddətdə etnik təmizləmə siyasətinin qurbanı olubdur, soyqırım siyasətinin qurbanı olubdur. Buna baxmayaraq, Azərbaycan əlbəttə ki, özünə məxsus şəkildə öz necə deyərlər, ləyaqətini daimi qorumaqla öz ərazisində yaşayan bütün xalqlara, o cümlədən erməni vətəndaşlarına da müvafiq şərait yaradır ki, onlar Azərbaycanın yenidirəm, konstitusiyası və qanunları çərçivəsində, ərazi bütövlüyü çərçivəsində və suverenliyi çərçivəsində qalıb yaşasınlar və necə deyərlər, işlərini davam etdirsinlər. Bunu əlbəttə ki, qəbul edən bütün vətəndaşlar, o cümlədə ermənilər Azərbaycana qayıda bilərlər, yaşaya bilərlər və indi isə biz elə bir mərhələdəyik ki, bu mərhələ müəyyən humanitar fəaliyyətin həyata keçirilməsini labud edir. Və hərbi münaqişədən sonra, hərbi əməliyyətlərdən sonra bilirsiniz ki, dağıdılmış evlər var və bunların bərpası istiqamətində görülən işlər var və burada Rusiyada təkcə deyək ki, bu sülhməramlı missiyanı yerinə yetirmir, eyni zamanda müəyyən mənədə həmin ərazilərin bərpa olunması və humanitar yardımın aparılması içində həyata keçirilir. Və əlbəttə ki, bugün məhz Dağlıq Qarabağa, Xankəndinə Azərbaycan üzərindən humanitar yardımın aparılması bu baxımdan çox önəmlidir. Mən qeyd etdiyim ki, bunun böyük siyasi əhəmiyyəti var. Bu bir daha onu göstərir ki, deməli, Rusiya təkcə yəni bəyanatları ilə deyil, yəni Dağlıq Qarabağ və onun ətraf rayonu, 7 rayon Azərbaycanın ayrılma hissəsidir. Bəyanatını vermir, bunu əməldə də məhz bu bəyanatın ruhuna hesab edirəm ki, hörmət edir. Əlbəttə ki, bu bir daha qeyd edirəm ki, bu 10 noyabr sazişinin bütövlükdə tələblərinə irəli gəlir və həmin anlaşmada da, həmin bəyanatda da bir mənalı şəkildə göstərilirdi ki, Ermənistan silahlı qüvvələri Azərbaycan ərazisindən çıxdıqdan sonra əlbəttə ki, həm Azərbaycanın Dağlıq Qarabağ hissəsi ilə, həm də bütövlükdə Ermənistanla bu və digər formada iqtisadi və kommunikasiya əlaqələrinin bərpa olunması prosesi başlayacaqdır. Mən bunu əlbəttə ki, müsbət hal hesab edirəm və hesab edirəm ki, artıq humanitar yardımdan qeyd etdiyim kimi məhz Azərbaycan ərazisindən keçərək Xan kəndinə göndərilməsi həm də bir siqnaldır. Bu siqnal birbaşa hesab edirəm ki, Ermənistana yönəldilibdir. Eyni zamanda Ermənistan havadarlığına yönəldilibdir ki, artıq bütövlükdə proses o istiqamətdə gedir ki, Azərbaycanın ərazi bütövlüyünün tanınması, bərpa olunması və bu istiqamətdə konkret addımların atılması hesab edirəm ki, məsələsi başa çatmaqdadır. Artıq qeyd etdiyimiz ki, Laçın da sabah Azərbaycana geri qaytarılmasından sonra, işğaldan azad olunmasından sonra hesab edirəm ki, bu proses tamamilə tamamlanacaqdır. Əlbəttə, bundan sonra qarşımızda çox böyük işlər var. Əlbəttə, bu demək deyildi ki, bunun da bizim deməli münaqişə və onun siyasi həlli tam olaraq başa çatıbdır, bu belə deyildir. Əlbəttə, bu mərhələdən sonra qarşımızda çox böyük diplomatik siyasi proseslər var və bizim hesab edirəm ki, qeyd etdiyim kimi, döyüş meydanında əldə etdiyimiz uğurun diplomatiya və siyasi meydanda da davam etdirilməsi çox önəmlidir. Hansı ki, biz artıq qeyd etdiyimiz kimi bunun nəticələrini görürük və bundan sonra da hesab edirəm ki, görəcəyik və biz açıq olaraq, net olaraq dünya ictimaiyyətinə bəyan etmişik ki, bizim bundan sonraki münaqişənin həllində, yəni siyasi həllində mövqeyimiz nədən ibarətdir? Bir məqamı üzrsəm, sizinlə dəqiqləşdirmək istəyirəm. Bir qayda olaraq, uzun illər idi ki, Dağlı Qarabağ Azərbaycanın başı üzərindən gedənləri qara siyahıya salırdıq. Və sizcə, Rusiyanın bu kifayət qədər ciddi və birmənalı nümunəsindən sonra başqa dövlətlər hansısa bir nümunə götürə bilərmi? Və ümumiyyətlə, bu tip logistikadan hansı siyasi mənfəətləri görmək mümkündür? Mən hesab edirəm ki, artıq dediyimiz kimi, Azərbaycanın döyüş meydanında əldə etdiyi uğurlar bölgədə əlbəttə yeni reallıqlar yaradıbdır. Bu reallıqlar təkcə bölgənin gələcək inkişafı və gələcək taleyindən bağlı deyildir, həm də bütövlükdə geosiyasi vəziyyətdən bağlıdır.
Bu bir məna şəkildə deyə bilərik ki, artıq Azərbaycanın ərazi bütövlüyünün təmin olunması, qorunması ilə bağlı dünyada hər hansı bir şübhə yoxdur. Əvvəl deyək, yenə deyirəm, o de jure tam olaraq dəstəklənirsə, artıq buna de facto bunun başa çatması bu prosesin və bu prosesin və bu reallığı ham tərəfdən qəbul olması çox vacibdir. Ona görə təsəvvür edirəm, sizin sualınız çox legitim sualdır və artıq bundan sonra hər hansı bir, deyək ki, missiya, hər hansı bir mandat daşıyan, deyək ki, tərəflər mütləq şəkildə bu reallığı nəzərə almalıdırlar. Və bugün hesab edirəm ki, münaqişə ilə bağlı hər hansı bir addımın atılması yaxud da Dağlıq Qarabağın müxtəlif ərazilərinə, Xankəndinə və digər ərazilərə hər hansı bir razılığın razı çərçivəsində səfərlərin həyata keçirilməsi, yardımların həyata keçirilməsi hesab edirəm ki, bəs bu marşrut üzərindən həyata keçirilməlidir. Və indiki halda əlbəttə sual oluna bilər ki, ən çox yardım edən bugün deyək ki, Ermənistana Fransa Respublikasıdır. Fransada bilirsiniz ki, son zamanlar ümumiyyətlə Azərbaycanla münasibəti çox gərgin bir həddə gətiribdir və təəssüflər olsun ki, Senatın qəbul etdiyi uğursuz və qanunsuz qətnamə Azərbaycanla Fransa arasında çox ciddi gərginliklərə gətirib çıxarıbdır. Ancaq Fransanın həm Xarici İşlər Nazirliyi, həm də digər qurumlarının verdiyi bəyanatda əlbəttə ki, bildirilir ki, Fransanın Senatın qəbul etdiyi qondarma bu rejimin tanınması ilə bağlı, onun zəruriyyəti ilə bağlı qəbul etdiyi qətnamənin heç bir hüquqi əsası yoxdur və bu Fransanın xarici siyasətində hər hansı bir dəyişiklik gətirib çıxartmayacaqdır. Əlbəttə, bunu biz alqışlayırıq, bunu müsbət hal kimi qiymətləndiririk. Amma bundan sonra hesab edirəm ki, məhz bu bəyanatın ruhuna uyğun olaraq Fransa Dağlıq Qarabağa edəcək hər hansı bir yardımı məhz Azərbaycan vasitəsini, Azərbaycan üzərində həyata keçirməlidir. Bu, indiki vəziyyətdə daha çox adekvatdır və bu həm də həmin ölkələrin səmimliyinin bir növ testi olacaqdır, bir sınavı olacaqdır. O baxımdan da düşünürəm ki, artıq Azərbaycan bu barədə mən əminəm ki, bizim xarici siyasətimiz bu məsələni də açıq şəkildə qoyacaqdır. Öz, necə deyərlər, xarici tərəfdaşlarının müzakirələr zamanı masaya bunu yatıracaqdır və bu məsələ açıq şəkildə müzakirə olunmalıdır ki, kimsə, biz etiraz etmirik, hər hansı bir deyək ki, humanitar yardıma ehtiyacı olan vətəndaşlarımıza yardım olunursa, bu mütləq şəkildə Azərbaycan üzərində olmalıdır. Əvvəl bəhanə gətirirlər ki, bunun üçün şərait yoxdur, deyək ki, Azərbaycanın ətraf bölgələri təhlükəlidir, işğal altındadır. Bu, əlbəttə bəhanələr idi, amma indi Azərbaycan bu ətraf bölgəni və Dağlıq Qarabağı işğaldan azad edibdir. Ona görə heç bir əsas, heç bir bəhanə yoxdur ki, xarici ölkələrin humanitar yardımları məhz Ermənistan üzərindən Dağlıq Qarabağa çatdırılsın. Bu, hesab edirəm ki, Rusiyanın yaratdığı müsbət mənada yaxşı bir presidentdir və Rusiya göstərdi ki, Azərbaycanın yenidirəm, ərazi bütövlüyünə təkcə bəyanatlarda deyil, həm də konkret əməldə hörmət edir və məhz Azərbaycanın bir hissəsindən digər hissəsinə aparılacaq humanitar yardım məhz bu marşrut üzərindən keçirilməlidir. Və bilirsiniz, həm də bizim o haqqında danışdığımız 10 noyabr bəyanatında da qeyd olunub ki, kommunikasiyalar açılsın və bilirsiniz ki, hal-hazırda Azərbaycan Bakı-Xankəndi dəmir yolunu yenidən işə başlaması istiqamətində iş aparır. Və əlbəttə ki, bu çox böyük bir hadisədir. Bu, bir daha onu göstərir ki, Xankəndi ilə Bakının artıq müxtəlif, deyək ki, kommunikasiya xətti ilə bağlanması təkcə iqtisadi anlam daşımır. Eyni zamanda həm siyasi, həm mənəvi, həm də hesab edirəm ki, psixoloji anlam daşıyır. Və bu da əlbəttə ki, oradakı bizim vətəndaşlarımızın yavaş-yavaş yeni reallığı qəbul etməsi, Azərbaycanla Azərbaycanın qanunları və konstitusiya çərçivəsində əlaqələrin qurulmasının vacibliyini bir daha onların diqqətinə çatdırır. Əlbəttə, bu proses ağırlı prosesdir, çünki uzun müddət düşmənçilik olubdur, uzun müddət Azərbaycanlara qarşı, dediyim kimi, çox böyük bir düşmənçilik həyata keçirilibdir, soyqırma həyata keçirilibdir. Əlbəttə, vaxt lazımdır ki, bütün bu yaralar sağalsın, vaxt lazımdır ki, Azərbaycanlılar da ermənilərin birgə yaşayışı üçün müvafiq şərait yaradılsın. Amma Azərbaycanın dövlətinin siyasi iradəsi var. Bu, ondan ibarətdir ki, bir daha qeyd edirəm ki, Azərbaycanın erməni vətəndaşları Azərbaycanın qanunları çərçivəsində
Dağlıq Qarabağda qalıb yaşaya bilərlər. Azərbaycanlarla birgə yaşamaq, Azərbaycanın digər vətəndaşları kimi bütün hüquqlardan istifadə etmək və əlbəttə ki, təhlükəsizliyinin təmin olunması və digər deyək ki, müvafiq adımlar atılması Azərbaycan tərəfindən bəyan olunubdur. Dövlət başçısı Cənab Prezident tərəfindən bəyan olunubdur. Hesab edirəm ki, bu da kifayət qədər zəmanət anlamına gəlir. Yəni, bu da kifayət qədər əsas verir ki, ermənilər dediyimiz şərtlər çərçivəsində əlbəttə ki, Azərbaycanın qanunlarına hörmət etməklə Dağlıq Qarabağda sülh və əmin-amanlıq şəraitində yaşasınlar. Əlbəttə, bunlar indi sonrakı proseslər, mən istəməzdim qabaqlayan bu proses necə həyata keçiriləcək, bunu əlbəttə ki, zaman göstərəcək. Amma mən istərdim tamaşaçılar bir mənalı şəkildə bilsinlər ki, Azərbaycanın ərazi bütövlüyü və süverenliyi artıq bərpa olunubdur. Bu proses hansı ki, indi bizim Xankəndi və ətrafda olan Xocalı, Ağdərə və deyək ki, Xocavəndin bir hissəsində olan deyək ki, bizim əraziləri ki, Azərbaycanların geri qayıtması və orada Azərbaycan qanunlarının bərqərar olması, əlbəttə ki, bunun üçün müvafiq işlər gedir və bunun üçün müəyyən bir hesab verəm ki, mən belə düşünürəm ki, müəyyən saziş layihəsi hazırlanır. Bu saziş layihəsinin tərkib hissəsində əlbəttə ki, bunlar hamısı öz əksini tapacaqdır və ən vacib isə hesab verirəm ki, Ermənistan artıq Azərbaycana qarşı indiyə qədər irəli sürdüyü ərazi iddialarından bir dəfəri əl çəkməlidir. Azərbaycanla qonşuluq, mehriban qonşuluq siyasətindən üstünlük verməlidir və anlamalıdır ki, Ermənistanın bundan sonraki tək nicatı, tək çıxış yolu Azərbaycanla və Türkiyə ilə normal münasibət qurmaqdan keçir. Bu da bütövlükdə əlbəttə ki, Dağlıq Qarabağdakı olan digər məsələlərə öz hesab verən ki, müsbət təsirini göstərəcəkdir. Bir məqamı istəyirəm, mən dəqiqləşdim sizinlə. Sülhməramlar Xankəndinə, Rusiya sülhməramları Xankəndinə bizim hərbi polisin avtomobilinin müşahidəti altına gelir. Bu, eyni zamanda Azərbaycan bayrağının orada olmasıdır. Amma mən eyni zamanda Türk sülhməramları da yaddan çıxarmaq istəmirəm. Və bu iki məqam hansı sualların cavabını vermiş olur? Türkiyənin silahlı qüvvələrinin Azərbaycana gəlməsi, Dağlıq Qarabağda yerləşməsi artıq an məsələsidir. Bilirsiniz ki, Azərbaycanın prezidenti Cənab İlham Əliyev dəfələrlə bu barədə fikrini bildiribdir. Eyni zamanda ayın 10-undan imzalandan müqavilə, deməli, anlaşmanın imzalandığı gündə bu barədə açıq şəkildə fikrini bildiribdir. Hətta Türkiyənin, Rusiyanın prezidenti Putin'dən video konferansda da bu barədə öz fikrini açıq şəkildə qeyd edir. Yəni, bunu demək istəyirəm ki, Azərbaycanın siyasi iradəsi ortadadır. Eyni zamanda bilirsiniz ki, Türkiyəndə deməli, prezidenti Cənab Erdoğan dəfələr bu barədə fikrini bildiribdir və noyabrın 17-sində Türkiyə Millət Məclisi, Böyük Millət Məclisi də Azərbaycana sülhməramlı qüvvələrin göndərməsindən bağlı müvafiq qanun layihəsini təsdiq edibdir. Artıq bütün hazırlıq işləri başa çatmaq üzrədir və mən əminəm ki, yaxın günlərdə Türkiyə sülhməramlıları Azərbaycana gələcəkdir. Bu, əlbəttə, çox böyük bir hadisədir. Həm Azərbaycan nöqteyi nəzərindən, həm Azərbaycanın tam şəkildə özünü rahat və təhlükəsiz hiss etməsi baxımından, həm də bütövlükdə geosiyasi vəziyyətin dəyişməsi baxımından. Əlbəttə, geosiyasi vəziyyət bölgədə dəyişikdir. Regionda artıq güc balansı yaranıbdır, mən hesab edirəm Türkiyənin bura gəlməsi ilə və eyni zamanda münaqişənin bundan sonraki həllində artıq Rusiyadan Türkiyənin birgə əməkdaşlığı üçün mümkün şərait yaradılıbdır. Bu, bizə əsas verir ki, onu deyək ki, başqa ölkələrdə, açıq deyətdən, bizim tamaşaçılarda, bizim əhalidə müəyyən keçmişə dayanıq bir xof var, bir təhlükə var, qorxu hissi var ki, sülhməramlar burada gəlib yerləşirsə, bundan sonraki müddətdə onlar buradan çıxacaqmı, çıxmayacaqmı? Və yaxud da başqa qonşu ölkələrin, deməli, nümunələrini gətirirlər. Bəlkə buna başa düşüləndir, bu bizim keçmişdə açıq deyək ki, yaşadığımız mənfi hallardır, amma bugünkü vəziyyət əlbəttə ki, 10 il, 20 il bundan qabaqki vəziyyət deyildir. Birinci dediyimiz kimi, sülhməramların burada mandatı və missiyası var və konkret vaxt çərçivəsi var. 5 il birinci mərhələdə onların burada qalması üçün və bu missiyanın həyata keçirilməsi müddət müəyyənləşibdir və 5 ilin tamam olmasına 6 ay qalmış tərəflərdən birinin deməli, təklifi ilə
sülh məramlı missiyası Azərbaycan tərk etməlidir. Bu isə benim kifayət qədər ciddi bir mexanizmidir. Əlbəttə bu müddət ərzində biz istərdik ki, Azərbaycanın dediyimiz kimi bu ətraf rayonlarının əhalisinin geri qayıtması və Dağlıq Qarabağa Azərbaycanın geri qaytarılması, orada sülh şəraiti yaşaması üçün müəyyən deyək ki, şərait yaradılsın. Amma ikinci mühüm məqam odur ki, Rusiya burada tək olmayacaq bu missiyanın Türkiyə silahlı qüvvələrinin birgə hədə keçirəcəkdir. Yəni deməyim odur ki, Türkiyənin Azərbaycana gəlməsi və hərbi formada, hərbi deyək ki, iştirakı və silahlı qüvvələrinin məhz razılaşma əsasında, ümumi deyək ki, vahid yanaşma əsasında Azərbaycana gəlməsi səbəb eləm ki, çox böyük bir tarixi hadisədir. Bu hadisə əlbəttə ki, son 200 ildə Azərbaycanın və Azərbaycanların bu bölgədə üzləşdiyi çox böyük bir ədalətsizliyin, haqsızlığın və şiddətin qarşısının alınması və bu prosesə bir dəfə son qoyulması üçün Azərbaycana əlavə bir imkan verir, Azərbaycana əlavə bir güvənç verir. Əlbəttə bu baxımdan mən bir daha bildirmək istəyirəm ki, bugün bizim Azərbaycanın əldə etdiyi uğur əlbəttə ki, tarixi uğurdur və bu bizə imkan verəcək ki, bundan sonra münaqişənin həllini siyasi müstəvidədə tam olaraq başa çatdıraq və biz burada gözləyirik ki, Türkiyə və Rusiyanın birgə əməkdaşlığı imkan versin ki, nəhayət bu bölgə bir dəfəlik bu münaqişələrdən xilas olsun və nəhayət bu bölgəyə sülh və əmin-amanlıq gəlsin. Bu baxımdan da mən sizə verəm ki, hal-hazırdakı vəziyyət bütövlükdə Azərbaycan nəzarətindədir və əldə olunan hərbi uğurlar siyasi və diplomatiya sahəsində də davam edir. Qətdarım sizə, Azəm əlim, çox sağ olun, uğurlar. Çox sağ olun. Belə, hər halda Azəm əlim dediklərinin hamısı diqqətlə qulaq asanda biz çox gözəl başa düşürük ki, əslində qalsa vəziyyət nə yerdədir və həqiqətən də sülh məramlı missiyası konkret olaraq bizim Azərbaycanın maraqlarını tam nəzərdə tutur. Və əgər həqiqətən də hansısa bir problem, xof varsa, niyə görə də biz gedib Xankəndində, Xocavənddə, Ağdərədə sadəcə olaraq orada köçüb yaşamayaq. Salamat qalın, əsas odur.